Vəziyyəti pisləşən tanınmış müğənni Əli Mirəliyev xəstəxanaya yerləşdirilib. Bu barədə mətbuatazan müğənni özü məlumat verib. O bildirib ki, səhətindəki ciddi problemlə bağlı xəstəxanada müalicə olunur. Mədə bağırsaq problemim yaranmışdı. Həkim məsləhəti ilə yeni klinikaya yerləşdirilmişəm. Bugün əməliyyat olunmalıydım. Mədəmlə bağırsaq arasında tıxanma var idi. Dünən gecə saatlarında həmin tıxanma qəfil aradan qalxdı. Bugün səhər saatlarında həkim yoxlanışından keçdim. Həkim dedi ki, artıq əməliyyata ehtiyac yoxdur. Xəstəxanadayam, amma özümü yaxşı hiss edirəm.